Türkiyədə qeyri-adi hadisə baş verib. Gecə klubunda hesaba etiraz edən şəxs məkanın işçiləri tərəfindən döyülüb. Apativi xəbər verir ki, adı gizli saxlanılan şəxsin yanına məkan sahibi tərəfindən qadınlar göndərilib və sonra o 61500 lirə məbləğində hesab ödəməyə məcbur edilib. Hesaba etiraz edən müştəri gecə klubunun işçiləri tərəfindən ağır döyülüb və telefonu əlindən alaraq mobil tətbiq vasitəsilə vəsaiti özlərinə aid kart hesablarına göndəriblər. Qarət olunduğunu iddia edən şəxs Ankara şəhər prokurorluğuna şikayət edib prokuror müxtəlif maddələr üzrə həmin şəxsi öldüyən 9 nəfərin hər birinə qarşı ayrı-ayrılıqda 33 il həbs cəzası istəyib.